Artıq bir neçə gündür ki, Rusiya-Ukrayna müharibəsi davam edir. Kanal 13 olaraq şəhər sakinləri arasında soruq keçirdik. Görək onların iki dövlət arasındakı müharibəyə münasibəti necədir? Cavabları sizlərə təqdim edirik. Rusiya-Ukrayna arasında gedən müharibədə kimin tərəfindəsiniz? Təbii ki, ümumiyyətlə 1939-cu ildə Hitlerin Polşaya hücumundan eyni şeydir. Motiv eynidi, mahiyyət eynidir, bu işğaldır. Şərin xeyir qüvvələri azadlıq üzərinə hücumudur və bu məsələdə də biz bütün qəlbimizdən Ukraynanın yanındayıq. Ümumiyyətcə, Azərbaycanın mövqeyini necə qiymətləndirir? Azərbaycan cəmiyyətinin mövqeyi təqdirə layiqdir. Böyük ölçüdə Ukraynaya dəstək verir. Hökumət də başlanğıcda ehtiyatlı mövqeyi göstərdi, amma sonra artıq mövqeyini dəyişiklik elədi və hökumət də, belə deyək də, indi o situasiyada təsir var təbii ki, amma hökumət də mövqeyini dəyişiklik elədi və bugün Azərbaycan xalqı tam şəkildə Ukraynanın yanındadır. Müharibəyə necə qiymətləndirirsiniz? Necə baxırsınız? Bura gəlməklə bildirmiş Ukraynanı tam olaraq dəstəklədi. Azərbaycan siyasi mövqeyi necə? Fikrimcə, yəni kifayət qədər belə deyək, rasionaldır indiki vəziyyətdə. İndiki vəziyyətdə kifayət qədər rasionaldır. Ümumiyyətcə müharibənin olmasına münasibəti necədir? Müharibə lazım idi bu şəraitdə. Ukrayna üçün mü, yoxsa Rusiya üçün? Ümumiyyətlə müharibə tərəfindəsiniz və ya bu tərəfindəsiniz? Xeyr, qarşıyam. Yəni, sırf bu məsələdə qarşıyam, amma yenə də baxır, hadisədən hadisəyə dəyişir. Qarabağ məsələsində tərəfdar idim. Qardaşdan müharibə münasibətiniz necədir? Mənim münasibətim elədir ki, hər şeyin problemi Putindir və onun pul günlüğü. Rusiya tam haqsızdır burada, istər beynəlxalq hüquqla, istərsə də insanlıq baxımından çox haqsızdır. Bütün ölkələri Ukraynaya köməyə dəstək edirəm. Azərbaycan da bu məncə borcudur. Biz öz borcu, kiçik borcumuzu yerinə yetiririk. Ən azından bura çıxmaqdan Ukrayna öz dəstəyimizi göstərir. Yəni, Rusiya ümumiyyətlə beynəlxalq hüquqla səhvdir. Azərbaycan siyasi mövqeyini necə dəyərləndirirsiniz? Azərbaycan siyasi mövqeyini humanitar baxımdan yüksək dəyərləndirirəm, amma daha da çox olsa yaxşı olar. Pis. Çünki Ukraynaya qarşı düzgün deyil. Bu işğalçılıq siyasətidir. Mən Ukraynada yarışmada çıxış eləyirəm, Liga Smexa yarışmasında. Mən dəfələrlə Ukrayna yaradıcı insanlarla bir səhnə bölüşmüşəm. Mən hesab edirəm ki, bu mümkün deyil ki, 21-ci əsrdə belə bir siyasət irəli sürülsün. Mən ümid edirəm ki, bu qısa zamanda sülhlə bitəcək. Azərbaycan siyasi mövqeyi necə dəyərləndirirsiniz? Yüksək səviyyədə. Azərbaycan Respublikasının prezidenti bir daha yüksək səviyyədə diplomatiya nümayiş etdirdi və yüksək səviyyədə qiymətləndirirəm. Bunu bir vətəndaş mövqeyimdir mən. Rusiyanın mövqeyini istəyirik, Ukrayna xalqını dəstəkləyirik, onların yanındayıq. Eşək olsun Ukraynaya, hər zaman bir Azərbaycan olaraq Ukraynanı dəstəkləyirik. Azərbaycan siyasi mövqeyini necə qiymətləndirirsiniz, dəyərləndirirsiniz? Bu arada deyə bilmirəm. Vətəndaş olaraq, yəni biz Ukrayna dəstəkləyirik. Bu gün gəldiniz Ukrayna səfirliyinin qarşısına, Ukrayna Azərbaycan vətəndaşları. Necə qiymətləndirdiniz? Bu dəstək necə, ürəyiniz oldu mu? Bəli, ürəyimiz oldu. Ümumiyyətcə müharibəyə münasibətiniz? Müharibə olmalı. Yox, yox. Rusiyanın mövqeyi pisdir. Yəni Ukrayna ərazisinə hücum eləməyi, qeyri insanların öldürməyi vəsilikdir. Я наполовину русская, наполовину украинка. А представьте себе, что у меня родственники живут и в Украине, и в России. Для нашей семьи эта новость была ужасна. Я выступаю против войны. Я выступаю против этой безумной войны, которую затеял Путин. Я уверена, что ни в Украине, ни в России, ни в Азербайджане никто не хочет войны. Мы просим, мы требуем, мы мирные люди, граждане. Я знаю, что Азербайджан поддерживает Украину. Мы просто требуем, остановите это безумство. Никто не хочет, чтобы их дети погибали на фронте. У этих солдат есть семьи. Поэтому просто прекратите это безумство. Это ненормально. Сегодня вы видите, сколько людей, сколько азербайджанцев. Людей разных национальностей пришли. Здесь лезгины, здесь талыши, азербайджанцы, русские, украинцы. Мы против войны. И мы требуем, Путин, остановите это безумие. Остановите, прекратите немедленно. Это все, что я хочу сказать. Сохпись. Русия. Mən belə fikirləşirəm ki, Rusiyanın içində, daxilində olan 18-20 respublika parçalanıb, azad respublika olmasa, Rusiya parçalanmasa, keçmiş 15 SSR respublikası həmişə müharibə olacaq bu respublika, bu ölkələrdə dağılacaq, pis əlləri həmişə bizim üstümüzə olacaq. Bütün bəlalar Rusiyanın üstündədir. Allah onların bəlasını versin, şovinist Rus dövləti tezliklə dağılsın inşallah. Çox pisdir.
deyir, Rusya artık uduzub, çoxdan aylardır deyirəm, mənimlə biraz razılaşmayanlar olurdu. Amma mən deyirdim ki, 2 ay öncə paylaşmışam ki, Rusya mütləq məğlubdur. Yəni, mən sulucu edəmişəm Ukraynada, Vinnitsiya Jitomir şəhərində. Çox gözəl şəhərlər, insanlar, əsl sülhsevər gözəl insanlar. Nətər deyim, mən onlara dəstəyəm, sanki Qarabağdakı əsgərlərimizə hər gün dua necə edirəm, eyni duanı olar gün edirəm. Yaşasın Ukrayna xalqı, Slava Ukrayna, ya Kohay Ukraynu, ya Hatov Vayvat Ukraynu. Ümumiyyətlə, bizim hakimiyyətin bu məsələdə mövqeyini necə dəyərləndirirsiniz vətəndaş olaraq? Tam mövqe dəyərləndirirsiniz? Yox, tam dövlət daha biraz sərt, daha qətiyyətli desəydi, yəni imkanlı şərait yarasaydı, məsəl üçün, bir nəsədə belə biraz məndəni sivil qaydada dünyaya göstərsəydi. Yəni, Ukraynanın qələbəsi bütün dünyanın qələbəsidir. O cümlədən Azərbaycanın, Türk dünyasının və Qafqazın qələbəsidir. Helə də olacaq inşallah, düşünürəm. Ümumiyyətlə, müharibəyə münasibətiniz? Çox mənfə, əlbəttə ki, çox mənfə. Allah Ukraynaya kömək olsun. Allah onlara can sağlığı versin, sağ salamatlıqdan bu münaqişədən sağ salamatlıqdan çıxsınlar. Necədir? Bütün müharibələrə münasibətimiz pisdir. Yəni, eminim, bax bu müharibəyə münasibətiniz necə? Bax, sualım budur. Nifrətim mənbəyi eynidir. Yəni, o qədər də çox danışa bilməyəcəm, tamam. Amma yəni, yaxşı deyil. Ümumiyyətlə, müharibə olmalıydı mı? Bax, müharibəyə necədir münasibətiniz? Mənim yəni müharibə eksperti deyiləm, amma yəni bir insan kimi həmişə müharibələrə qarşıyam. Çünki hardasa haqsızlıq varsa, hardasa körpələr ölürsə və hardasa insanlar evindən, eşiyindən olursa, təbii ki, istər müharibə olsun, istər digər fəlakətlər olsun, həmişə buna qarşıyıq. Azərbaycan səsi mövqeyini dəyərləndirdiniz. Oralarını deyə bilmərəm artıq. Azərbaycanlı gənc olaraq. Ədalətsizlikdir, ədalətsizdir həqiqətən. 30 il bundan qabaq bizim başımıza gələn indi Ukraynanın başına gəlir belə. Azərbaycan siyasi mövqeyi necə dəyərləndirdiniz bu müharibədə? Siyasət biz bilən şey deyil axı. Biz birin bilirsə onun bilmirik. Bu gün necə dəyərləndirdiniz Azərbaycan vətəndaşlarının mövqeyini yaxşı? Vətəndaşın sözü ilə deyil də aydın məsələdir ki, əsasən siyasətdir. Yox, bu gün gəldilər Ukraynaya dəstək nümayiş elətdilər. Necə vaxtdır? Münasibətiniz necə oldu? Yaxşı. Həqiqətən də yaxşı. Belə də olmalıdır məyələ gəlir. Çünki biz necə ki tələb eləyirik 30 il bundan qabaq Qarabağ məsələlərinə görə biz necə ki tələb eləyirik, biz gərək eləyək, onu da eləyək. Mən fikrimi izah eləyə bildim sizə, yoxsa necə? Münasibətimiz çox pis. Yəni, bir Azərbaycan Respublikasının vətəndaşı kimi mən normal baxmıram bir şey. Müharibə olan yerdə ölüm var, münasibətin pozulması var. Hamısından yaxşı danışıq yolu, diyaloğu, sülh, əminəmanlıq arz eləyirəm. Bu müharibədə kimin, hansı ölkənin tərəfindəsiniz? Mən Azərbaycan vətəndaşı olaraq biz özümüz müharibədən çıxmış 44 günlük müharibədə qalib bir ölkənin vətəndaşı kimi mən sözün düzü tərəf çıxmıram, intihası pis deyirəm. Yəni bu hər iki ölkənin bir-birinə təcavüzü, müharibə, hansı dövlət müdaxilə eləyib onu araşdırmaq mənim borcumdur. Öyle, bu baxımdan bir vətəndaş kimi bunu pis deyirəm. Biraz evcan vətəndaş olaraq necə baxırsınız və kimin tərəfindəsiniz? Mən Gürcistan vətəndaşıyam da ki, mən solidarnost nə təsəvvüründə deyəydim. Olmalı da öyle idi da. Mən nə deyəyim? Nə deyim də? Hansı ölkənin tərəfindəsiniz? Gürcistan vətəndaşı olaraq bax Azərbaycanda yaşayırsınız. Nitralidən nə tərdiyim? Protiv agresorum da. Necə müharibə agresiyanız var? Müharibə nə komersantlar istəməz, nə kriminallar istəməz, nə rabuçilər istəməz, dava olsun. Mən də elə həmçin onlara qatışıram, deyirəm ki, protiv vayni, sigda bu, svaboda bu, ilə naroda.